Salam, hər vaxtınız xeyir olsun, dəyərli dostlar, dəyərli televiziya tamaşaçıları, xoş gördük hər birinizi. Ulduz evindəyik, biz bəli, Ulduz evinin ilk buraxılışında sizlərlə birlikdə olacağıq və təbii ki, görürsünüz xəbərekspres.az saytı və biz Ulduz evinə gəlmişik. Xəbərekspres.az saytı deyirik və Ulduz evinin ilk buraxılışının ilk qonağı elə xəbərekspres.az saytının aparıcı müğənnisi Vüsal Həbiblinin evində olacaq. Və onu da qeyd edim ki, Vüsal Həbiblinin son zamanlarda gözəl ifalarını bizim qardaş ölkələrdə də paylaşırlar. Biz bu barədə də maraqlı araşdırmalarımızı aparacağıq və hal-hazırda gedirik Vüsal Həbiblinin evinə. Görək, Vüsal Həbibli neynir və bizim suallarımıza cavab verə biləcəyini. Getdik. Bəli, dəyərli dostlarımız, nəhayət gəldik, çıxdıq Vüsal Həbiblinin evinə və az öncə söylədim ki, məhz Ulduz evində proqramı xəbərekspres.az saytında nümayiş olunacaq. Ulduz evinə gəldik və burada bizim xəbərekspres.az saytının baş redaktoru Ruhiyyə Yıldar qızı və bəstəkar müğənni bizim dəyərlimiz gözəl səs, gözəl ifaçı Arif Səlimovla birlikdə gəlmişik ki, Vüsal Həbiblinin qapısını döyək və bizi necə qarşılayacaq, necə olacaq irəliləyən dəqiqələrdə mütləq bizi izləyin. Və istərdim ki, elə birlikdə sizlər də orada elə qəfil olsun. Çünki heç biri bilmir, heç kəs bilmir. Vüsal Həbibli də bilmir ki, bugün kim olacaq qonaq, kimlər olacaq. Və istəyərim ki, nə sizin, nə də Vüsal bəy, nə də bizim burada dəyərli qonaqlarımızı intizarda saxlamayıb qapını döyək. Getdik. Bəli, böyük intizarla qapının açılmağını gözləyirik. Görək, Vüsal Həbibli necə qarşılayacaq və onun əsas siması, sifətində olan təbəssümü mən görmək istəyirəm. Salam, mələkim. Vüsal Həbibli, artıq görürük. Vüsal, bizi gözləyirdin yoxsa yox? Gözləmədim, Bəli, xoş gəlmişik. Bax, burada dəyərli qonaqlarımız da var. Xoş gəlmişik və deyirik ki, xeyirli uğurlu olsun. Onu da deyim ki, yeni evidir artıq. Biz həm mübarəkə gəlmişik, həmçinin də istədik ki, Ulduz evinin ilk buraxılışında elə Vüsal Həbiblinin evində ola. Bilirsiniz niyə, əziz tamaşaçılarımız? Xəbərekspres.az saytı ölkənin ən reytingli saytıdır və ən gözəl, maraqlı proqramlar elə Xəbərekspres.az saytında olur. Və Xəbərekspresə nümayiş olunur deyə biz də istədik ki, Xəbərekspres.az saytının aparıcı müğənnisi Vüsal Həbiblinin evində qonaq olaq. Biz girək içəri, təbii ki, istərdim ki, bizim belə maraqlı suallarımız da olacaq. Mən çünki mənə maraqlı olan sualların cavabı bilirəm ki, siz dəyərli tamaşaçılarımıza, dostlarımıza da maraqlıdır. O zaman gedirik içəri, suallarımızı ünvanlayırıq və təbii ki, Vüsal Həbiblinin asudə vaxtını necə keçirir, bu barədə danışacaq və Vüsal Həbiblinin ifaları artıq qardaş ölkələrdə də səslənir. Biz buna da maraqlanacaq və münasibətini öyrənəcəyik Vüsaldan. Getdik. Bəli, dəyərli dostlarımız, az öncə biz xatırlatdıq ki, Vüsal Həbibli dəyərli musiqili meyxana ifaçısı eyni zamanda xəbərekspres.az saytının aparıcı müğənnisinin evində, Ulduz evində proqramında qonaq olubuq və istərdim ki, elə ilk olaraq təbii ki, xəbərekspres.az saytından danışdıq. xəbərekspres.az saytının baş redaktoru Ruhiyyə Yıldar qızı, xoş gəlmişsiniz. Və burada söz verəcəm, ilk olaraq təbii ki, Ruhiyyə xanıma söz verəcəm və burada digər qonaqlarımız da var, onları da mən bir-bir təqdim etmək istəyirəm. Bəstəkar müğənni Arif Səlimov da buradadır və Arifin də burada olmağı heç də təsadüfi deyil. Çünki ona da bir maraqlı suallarım olacaq, hansı ki, hər birimizi maraqlandıran bir suallar olacaq. Təşkilatçı prodüser Əhməd Pərvizoğlu da buradadır. Və Ulduz evində davam edirik. İlk olaraq istərdim ki, buyurun Ruhiyyə xanım, sizin aparıcı müğənni Vüsal Həbiblinin evindəyik, Ulduz evində. Və bilirik ki, söz-söhbətlər gəzir və biz onların da şahidi olduq və onları araşdıracaq ki, hansı ki, Vüsal Həbiblinin gözəl ifası rekord izləyici kitləsi qırdı. Bəli, böyük bir alqışlar, anışlarla qarşılanan Tut əlimdən mahnısı qardaş dövlətlərimizdə, qardaş ölkələrimizdə də yayımlandı və təbii ki, başqa ifaçılar tərəfindən ifası olundu. İstərdim ki, Ruhiyyə xanım biraz açıqlama versin və harda, kimlər tərəfindən yayımlanıb, bu barədə irəliləyən dəqiqələrdə danışacaq. Xoş gördük dostlar, tanışlar, Vüsal Həbibli. Yəni, mənim bugünkü günü bura gəlməyim məqsədi odur ki, xəbərekspres.az saytının olan nəsil haqqında çox danışmaq olar. Mən həmişə qısa danışıram. Yəni, tərifə də layiq insandır.
Sadəcə mən qısa danışacağım ki, mənim həyəcan çaldığım siqnal dünkü günü Vüsalın mahnıları, Tut əlimdən olan mahnıları dünkü günü bütün ölkələrdə yayınlanır. Amma mahnını kim yazmağı qeyd olunmur. Rəşad, səbəb də oldu dünkü günü. Bugün burada qonaq olmağımız Arif Məlimdə dəvət olunur. Çox istəyərdik ilərdən rəqbələrdə Arif Məlimdən də bu haqda soruşaq. Təbii ki, yerdən danışdıqca Vüsal öz haqqında. Müəllif hüququ deyilən bir şey var. Təbii ki, ifa olunur, amma belə deyim də, müəllif hüququ orada qeyd olunmur. Və anonim yazılır və yaxud da ki, ifaçının adı yazılır. Mənə də istərdim ki, bizi izləyən dəyərli tamaşaçılarımız da bilsin ki, Tut əlimdən mahnısı Vüsal Həbiblinin sözləri və musiqisi də elə Vüsal Həbibliyə aid olan bir bəstədir, bir gözəl ifadır və bir ifa ki, əgər sevilirsə, mən ona əsər deyirəm hər zaman. Çünki onu sevir, tamaşaçı sevirsə, o əsərə çevrilir artıq. Tut əlindən mahnısının yaradıcısı Vüsal Həbibli və istərdim ki, elə Vüsal, buyur həm qonaqlarımızı salamla, həm də bu mahnının tarixi haqqında, yaranması haqqında biraz məlumat da verək tamaşaçılarımıza. Əvvəla sizə dərin təşəkkürlərimi bildirirəm, minnətdarlığımı bildirirəm ki, yəni bu işin üstünə düşmüşsünüz. Burada çox dəyərli insanlar var. Ruhiyyə xanım, Xəbər Ekspresin baş direktörü, Arif müəllimdir. Təşkilatçı prodüserimiz Əhməd müəllimdir. Hər birinizə çox sağ olun. Mahnının da yayınlanma tarixi. Mahnı 2017-də mən onu oxumuşam. YouTube kanallarında da yayınlanıb. İnternet portallarında, saytlarında, hamısında var. Yəni onlar o vaxt oxumuşam. Bir xanımla oxumuşdum, sonra tək oxudum o mahnını. Aha. Və təbii ki, bu haqda irəliləyən dəqiqələrdə ətraflı danışacaq. Və istərdim ki, keçəyin, bax, hamımız, hər birimiz keçək masa arxasına. Çünki bugünkü mövzumuz doğrudan da əziz tamaşaçılarımız dərin mövzudur. Çünki bizim gözəl ifalarımız, gözəl musiqilərimiz var. Və anonim yazılmağı nə dərəcədə doğrudur, nə dərəcədə yanlışdır. Bunu irəliləyən dəqiqələrdə təbii ki, masa arxasında müzakirə edəcəyik. Bəli, biz artıq əziz tamaşaçılarımız keçdik masa arxasına ki, hansı ki bugünkü günün mövzusu olan Tut əlimdən musiqisinin müzakirəsini edək və müəllifi hal-hazırda yaradıcısı bizimlə birlikdə Vüsal Həbibli. Vüsal, təbii ki, az öncə söylədim ki, bunu bir duet formasında ilk olaraq siz nümayiş etdirmisiniz və bu barədə biraz danışın, kimlə ifa etdiniz və nə dərəcədə sevildi, bax bunu deyin. Bu mahnını mən 2017-də yazmışam, Bülgül xanımdan duet şəklində oxudum. Oxudum, atdım internet saytinə, YouTube-a qoydum mahnı. Mahnı çox yükləndi, baxış sayı çox oldu. Yəni, hər yerdə biz bu mahnı eşitdik. Bu mahnının yüklənmə sayı o qədər oldu ki, yəni dəvətlərimiz doldu. Hər yerə getdik də bu mahnı ilə. Aha, klip yoxdur bu mahnı. Yox, klip çəkilməyib. Bəs belə fikrimiz də vardı. Hazırlıq var mı? Var. Yəni duet formasında yoxsa tək formada? Yox, tək formasında bir klip istəyirəm. Baxın, bir sual vermək istəyirəm. Təbii ki, bu hər birimizin artıq dillər əzbəri olan bir musiqi oldu, bir ifa oldu Tut əlimdən. Mən bilmək istəyirəm ki, bax Tut əlimdən mahnısı duet formasında daha çox sevildi yoxsa sizin tək solo ifanız? Hər bir mahnı ilk dəfə necə oxunursa elə sevilir. Çünki tamaşası izləyici birinci mahnını elə bilir deyənə, yəni elə düşür dillərə. Mahnı da tanınandan sonra insan onu birinci oxunan kimi qəbul edir. Aha, bax, müxtəlif tədbirlərdə, konsert proqramlarında hər zaman ifa edirsiniz. Ən böyük alqışı siz duet formasında aldınız, yoxsa tək ifa edəndə? Elə ən böyük alqışı mən o mahnı elə adına görə almışam. Bax, buna da bir alqış üçün. Bəli, dəyərlərimiz buradadır. Arif Səlimov. İstərdim ki, sözü verək Arif Səlimova. Arif Səlimovun da başına bu hadisələr gəlib və heç də yad deyil. Əvvəla salamlayıram hamınızı. Mən təşəkkürümü bildirən ilk öncədən Xəbər Ekspres.az saytına ki, doğrudan da çox maraqlı, yəni verişlər çoxdur, Rəşad, bilirsən də, yəni müğənnilərin evlərində oluruq, onun yaradcılığından. Amma Ruhiyyə xanım elə bir ideya, elə bir layihə düşünüb ki, mən inanıram ki, həqiqətən də
o qədər belə Vüsalın başına gələn bu olaylar ki, o qədər bizim istedadlı gənclərimiz, o qədər bizim mahnılarımızı başqa ölkələrdə oxuyan insanlar var. Mən inanıram ki, Ruya xanımın bu addımından sonra bir çox insanlar da ola bilər bunu eləyərlər. Amma ən nə yaxşısı ilki siz elədiniz. Yəni, mənim başıma gəlib deyəndə, birincisi, mən Vüsalın yaradıcılığından, mən bu Vüsalı burada qeyd eləməliyəm ki, istedadlı insanlar heç vaxt özlərinin önə çəkmirlər. Bu tərif kimi deyil. Bu sizin görmən, özüm bilmirdim ki, Vüsal Həbibli'nin, misal üçün, belə bir bak, kitabı var, yəni istəyirəm göstərin sizə, mən də siz bilirsiniz, mən bilmirdim. Bu Vüsalla, bu mənim Vüsalla olan tanışlığımdan, yəni görün bu insan nə qədər təvazükar, nə qədər səmimidir ki, başqa şairlər, başqa yazarlar getdikləri yerə saylarca kitablarını aparıb paylayırlar ki, yəni bu normaldır, yəni bu mütləq olunmalıdır. Bu birinci Vüsalın həqiqətən təvazkar olmalıdır. Rüya xanım mənə qeyd edəndə ki, belə bir hadisə baş verib, deməli, qardaş ölkə, başqa ölkələrdən adlarının... Türkmənistanda, Aşqabadda və başqa bir digər ölkələrdə də səsləri tut əlindən mahnısı. Bəli, bəli. Və mənə atdı Rüya xanım o görüntüləri, mən izlədim və belə bir hadisə mənim də başıma gəlmişdi. Yəni, deməli, bilirsiniz ki, mənim bir neçə il əvvəllər Damla xanım üçün yazdığım O Mənəm mahnısı. İllər keçdi, sonra mən baxdım ki, Türkiyədə Bülent Yiğit adlı bir ifaçı oxuyub türk dilində və sonra başqa bir qız oxumuşdu başqa bir ölkədə, desin, səhv etmirəmsə, Aşqabad idi deyəsən, oradan bir qız oxumuşdu, Amalia adlı oxumuşdu və mənim bunu dostlarım göndərəndə, indi Vüsalın bu hadisəsindən eynən özümü xatırladım. Mən sizə bir şey deyim, bilirsiniz ki, illər əvvəl Şəfiqə xanım Axundovanın Nədən Oldu mahnısını İbrahim Tatlıses oxumuşdu, amma anonim yazmışdı yəni. Bəli. Və İbrahim Tatlıses yadınıza gəlir Nüşabə Əsgərinin oğlunun toyuna gələndə Şəfiqə xanım orada ona demişdi ki, Allah rəhmət eləsin, İbrahim mənim əsərimdir bu. Və İbrahim də yaxınlaşmışdı, demişdi, mən sizdən üzr istəyirəm yəni. Bilirsiniz, yəni, yəqin ki, onlar bilmirlər ki, bunu Vüsal yazıb, bunu gəlin etiraf edək. Çünki belə bir hadisə, bax, mən özüm şəxsən Bülent Yiğitə də, ondan sonra, təbii ki, bu hadisələrdən sonra o xanıma da Instagram vasitəsilə yazdım, Ruhiyyə xanım. Mənə çox insanlar bilər ki, dava açın, məhkəməyə verin, mən belə şeyləri sevmirəm yəni. Çünki mən düşündüm ki, hələ bir onlarla ünsiyyət quraq, onların reaksiyasını bilək. Siz inanırsınız ki, mən inanıram, inşallah Ruhiyyə xanım bunu eləyər, ekspres az olaraq, onsuz da bu niyyətə gəlmişsiniz. Biz o ifaçılar, indi bilirsiniz, sosial şəbəkələr möhtəşəmdir, biz o ifaçıları tapacağıq. Mən inanıram ki, izlədiyim o musiqilər, yəni, Vüsal onsuz da çox sevinir, biz də sevinirik. Sadəcə olaraq, Ruhi xanımın demək istədiyi biz nədir? O mənim demək istədiyimi deyir ki, biz istəyirik ki, onlar bilsinlər ki, bunun sözləri və musiqisi kimə aiddir. Çox şükürlər ki, bax, mənim də, misal üçün, o mahnılarımda, mənim ifaçılarım, onlar da məni tanımırdılar, mən onlarla ücret qurdum. Rüya xanım, inanın səhmiyyətimə, Bülent Yiğit hələ də məni İzmirə dəvət edir. O xanım hələ də məni, misal üçün, ona dəvət edir. Bunun üçün mütləq Vüsal özü əlaqə saxlamalıdır. Əgər Vüsal eləmirsə, onun bir yanında olan ətrafı eləməlidir. Əgər siz qarşı tərəfdən xəbəri bildirəndə inanırsınız nə qədər sizə təşəkkür edəcəklər. Çünki digər ölkələrdə məlif hüquqları çox güclü qorunur. Çox qorunur. Və məndə də, bizdə də vardır. Bizdə də var. Mən, misal üçün, Məlif Hüquqları Agentliyində O Mənəmin şəhadətnaməsini aldım və müraciət etdim YouTube vasitəsilə. Siz inanırsınız ki, avtomatik olaraq YouTube öz reaksiyasını verdi və o ifaçılara şikayət olduğu üçün qadağalar qoyuldu. Bəli, sosial şəbəkələrdən yığıldı. Bəli, və bununla da biz ünsiyyət qura bildik. Ona görə mən hələ bilmirəm siz ünsiyyət qurmuşsunuz ya yox, amma mən inanıram ki, Ruhiyyə xanım, təklifimi edirəm ki, o ifaçılarla əlaqə saxlayın, onlara öncə bildirin, ondan sonra müəllif hüquqları ilə bağlı olan narazılıqları bildirin. Mənim də əlimdən nə gəlirsə kömək edin. Təbii ki, fikrimiz odur, biz heç də nə məhkəmə işinə qarışmaq istəyirik nə daha. Sadəcə bu oxunan mahnı Vüsal Həbibliyə aid olduğudur. Gəlin bir belə deyək, Rəşad, bir balaca o sujeti izləyəyim. Bax, elə mən də onu istəyirəm. İlk olaraq, bax, Türkmənistanda Rəsul Gəldiyev, belə bir sənətçi ifa edib. Gəlin, əziz tamaşaçılarımız hamımız birlikdə, qonaqlarımızla birlikdə izləyək, sonra söhbətimizi davam etdirərik.
Yine bu terbi zulümden. Tut elimden, tut elimden. Korkarım kendi delimden. Tut elimden, tut elimden. Yine bu terbi zulümden. Tut elimden, tut elimden. Bir sual istərdim ki, bax, dəyərli qonaqlarımızla və bizi dəyərli izləyicilərimiz, tamaşaçılarımızla birlikdə məşhur sözü keçən Tut Əlimdən mahnısını Vüsal Həbiblinin ifasında bir dinləyək və sonra kimlər ifa edib, onlar da təbii ki, izləyəcəyi, dinləyəcəyi, amma ilk olaraq istərdim ki, elə Vüsal Həbiblinin o gözəl ifasını birlikdə izləyək. Məni qorutar bu zülümdən, tut əlimdən, tut əlimdən. Sensiz ölümden, tut elimden, tut elimden. Beni kurutar bu zulümden, tut elimden, tut elimden. Korkuram sensiz ölümden, tut elimden, tut elimden. Beni ayrılık korkudur. Ne istey ne duygudur. Hem büyük isteğim budur. Tut elimden, tut elimden. Seni görmey hevesimdi. Ölürüm son nefesimdi. Tutsan ellerimi besimdi. Tut elimden, tut elimden. Bəli, izlədik biz gözəl ifanı izlədik. Vüsal Həbiblinin ifasında gözəl, həqiqətən də sevilən bir ifadır. Və Vüsala belə bir sual vermək istəyirəm ki, hər birimizə maraqlı olan bir sualdır ki, Vüsal Həbibli bu mahnını yazanda hansı hisslərlə, hansı duyğularla yazıb və hansı duyğularla bəstəliyib və hansı duyğularla ifa edib? Bax, bu barədə təbii ki, yaranan bir əsər haqqında onun istərdim ki, müəllifi bu barədə ətraflı danışsın. Yəni, kimə ünvanlamısınız ki, tut əlimdən? Yox, mahnının ünvanını yazmamışam. Sadəcə, məndən ki o mahnını, hansı hər hansı bir mahnı yazılanda ünvanını yazmıram. Bəzi, məsəl üçün, 100 mahnıların ikisini belə ünvanını yazaram. Qalanını mən yazmaq istədiyim niyyətlər tuturam beynimdə ki, bu sırf cavanlara aid olsun. Aha. Və yaxud da vətənə aid olanda... İzləyicinin zevqini... Uyğun edirəm ki, yəni bunun çünki... Sırf toylar üçün olmasın da, maşınlarda da qulaq asa bilsinlər, telefonlarda da qulaq asa bilsinlər. Belə yazıram, hər izləyici üçün. Bu sənətçi üçün, bu ifaçı üçün çox gözəl bir xüsusiyyətdir ki, izləyicini düşünür. Düzdür, bizim elə ifa edən müğənnilər, elə ifaçılar, sənətçilərimiz var ki, mahnı olsun, oxuyum deyir. Amma doğrudan da tamaşaçının zevqini, tamaşaçının istəyini nəzərə almaq daha gözəldir. Vüsal, ümumilikdə neçə ifan var, neçə mahnun var? Ümumilikdə 150-dən çox mahnun var. Aha, 150-dən çox mahnun var və tut əlimdəni bildiyi təbii ki, başqa hansı ifaların sənə uğur gətirir? Yuxularımda görüm səni, oxumuşam 2011-də, çox uğurlu olub. Sonra sənin həsrətin divanı soxmuşdum 2011-də. Aha. O da çox uğur gətirdi. Çox uğur gətirdi, amma mənə elə gəlir ki, tut əlimdən başqası yalan deyir həqiqətən də. Tut əlimdən o qədər izləyici olub ki, o qədər tamaşaçı sevgisini qazanıb ki, doğrudan da bizim qardaş ölkənin sənətçiləri də ifa edib. Və istərdim ki, digər ifalara da keçək, baxaq, təbii ki, birlikdə izləyək. Sərdar Atanjanov oxuyub.
Təbii ki, bir il əvvəl hal-hazırda YouTube formasında, YouTube-da da klip formasında yayımlanıb. İstərdim ki, elə birlikdə Sərdar Atancanovun ifasını dinləyək. Məni qutur budulumdan, tut elimdən, tut elimdən. Bak yarın sensi gülümdən, tut elimdən, tut elimdən. Ayrılık korkudur, bu kerim sana doğrudur. Senin bu resmin budur, tut elimden, tut elimden. Bəli, Sərdar Atancanovun da ifasında dinlədik. Mən onu deyə bilmərəm, onlarda nə dərəcədə tut əlimdən mahnısı uğur qazanıb, bilmirəm. Amma bizdə həqiqətən də Azərbaycanda yetəri qədər uğur qazanan bir ifadır. Təşkilatçı prodüser Əhməd Pərvizoğlu, o da bugün bizimlə birlikdədir. Və istərdim ki, tut əlimdən mahnısı haqqında o da öz təəssüratlarını bölüşsün. Və sevirsinizmi bu ifanı, nə dərəcədə sevirsiniz? Əvvəla salamlayıram tamaşaçılarımızı, qonaqlarımızı. Təbii ki, sevirik. Yəni, biz bu mahnını Vüsalın ifasında çox sevmişik, bəyənmişik. Yəni, Vüsal möhürünü vurur bu mahnının. Yəni, fikrim odur ki, təbii ki, bu mahnı oxumaqda bir tərəfdən yaxşıdır ki, yəni, bəyənirlər, oxuyurlar, amma ilk növbədə müəllifdən icazə almaq lazımdır ki, yəni, halallıq olsun. İnanıram ki, yəni, bundan sonra oxunan mahnılarda təbii hamısına icazə olacaq. Yəni, uğurlar bol olsun, təbii, bəli. Bütün mahlarını sevirik. Mənə də elə gəlir ki, bax, Əhmədin fikri ilə, sözü ilə mən də uyğunlaşmaq istəyirəm ki, bax, həqiqətən də tut əlimdən mahnısını oxuyublar, başqa ölkənin sənətçiləri oxuyublar. Çox gözəl bir mahnıdır, tutan bir mahnıdır ki, ifa ediblər, amma bir nüansı unutmayaq ki, təbii ki, müəllif hüququ deyilən bir şey var. Bax, əziz tamaşaçılarımız, xəbərexpress.az saytının daimi izləyiciləri, tut əlimdən mahnısının bir daha söyləyirik, müəllifi, yaradıcısı Vüsal Həbiblidir və bizim uğrumuzdur. Arifə söz verin. Rəşad, çox gözəl bir məqama gəldi, çıxdıq. Mən səmimi etiraf etməyə xoşlayıram. Bilirsiniz ki, müəllif hüquqlarına müraciət edəndə, indi bilmirəm, mən öz gedişimdən olmuşam, orada çox da bizim müəllif hüquqlarımız, yəni işləyirlər, sadəcə olaraq biz bilmirik ki, nə, haradadır, necədir. Belə bir deyim var ki, yəni mükəmməl qiymətlər cüzi mükafatlar verir. Amma mükəmməl səhvlər çox böyük mükafatlar verir. Yəni, bu mükəmməl səhvlər, yəni, biz nədən iləri gəlir? Bax, bu baş verən şey də hərdən dedirəm, nə yaxşı oldu ki, Vüsal istedadlı olduğu üçün bu barədə danışmadım. Mən özüm də belə edim. Demək, mən indi kiçik bir araşdırma aparacaq, təbii ki. Mən Vüsalı 2019-cu, 2018-ci illərdən tanıyıram. Və bu söhbətdə mən özüm də buraya gəlməmişdən qabaq dedim ki, yəni səmimi deyirəm, yəni bəlkə də onlara bunu təqdim edəndə onlar nə deyəcəklər? Yəni müəllif adətliyində belə bir şey vardı, yəni düşünmək vardı. Və baxdım YouTube-da 2018-ci ildə oxunub bunlar, oxuyublar. Bir il əvvəl, bir neçəsində bilmirəm, istək etməmişsə, 6 ay əvvəl var idi. Və mən Vüsala soruşdum ki, Vüsal nə zaman, bir neçə gün qabaq bunu, öz beynim üçün araşdırmanı soruşdum ki, yəni neçə vaxt qabaq oxumuşdur, Rəxan mənə təklif edəndə. Və mənə ruhum qədər əminəm ki, bu Vüsalın sözləridir və Vüsalın musiqisidir. Niyə? Çünki mən bura gələnə qədər birinci öz yoxlamamı nə mənədir, o mənim sənətimə çox böyük hörmət bəsləyir. Mən Vüsalda bu istedadı gördüm, istəyirəm izləyicilər də bilsin, bunu elə hər gəzdirəm özünü. Dedim Vüsala ağ vərək verdim, dedim Vüsala mənə bir şeir yaz, mən də o musiqi yazım oxuyum.
Bilirsiniz, nəyin kimi salır? Mənim özümü də bu cür yoxlayıblar yəni. İndi o qədər istedadsız insanlar var, indi o qədər özünə musiqi yazan, söz yazan deyən var. İndi bilirsiniz, heç qıraq ölkəni iddiam eləməyək, Röyə xan. Səslərinə də bilərik ki, Azərbaycanın özündə bizim bəstələrimizi, biz ölməmişik, yaşayırıq da, mahnılarımızı oxuyub, ancaq Azərbaycan efirində də bəstəkarın adını deməyən müğənnilər də var. İnşallah bir dəfə də bizim evdə qonaq olar. Bax, mən bir sala bərəq verdim, ağ bərəq verdim və dedim bir şeir inşallah mənim üçün yazır, mən bunu hər yerdə gəzdirirəm. Yəni ki, doğrudan da bir sal bunu sübut etdi. Çünki tamaşaçılar onu bilmirlər yəni. İndi bu qədər, o qədər şairlər var, hər şairin kitabı var. Amma bu demək deyil ki, mən Bəyən Tərsən bir söz var, deyil, mən sözə deyil, özə inanırım. Özə inanıram. Və bir sal da mənim üçün özəlləri ilə yazdı. Yazdı gözəl şeyləri. Yazdı ki, getsən, hara getsən də yenə, eşqin ölə bilməz, eşqim ölə bilməz ki sənə. Dərdin nə qədər olsa böyük, eşqin o bir dünyadır mənə. Yəni, mən bunu niyə oxudum bir bən, inşallah hazırlayırıq. Ona görə də Vüsalın etdiyi öz günahıdır ki, və bugün də burada biz Rəhə xan, Vüsalın kitabı da varmış. Vüsal Həbibli Ürək Neyləsin 2016-cı ildə. Ay qardaş, sən özün-özünü gizlətmişsənsə, bu Rəsul Gəldiyev, Sərdar Atacanov, Sərdar Atacanov, haradan bilsin ki, bu Vüsal Həbibli var. Ona görə də sənin bu yaxşı mənada qalır. Bu sizin öz səhvinizdir ki, kitabınızı getdiyiniz yerlərə aparmamısınız. Mən belə bir söz demək istəyirəm. Neçə dəfə iş yerində də olub ki, mən Vüsalda fahiş eləmişəm ki, Vüsal bir iki kitablarından gətir. Çünki olur burada şairər, ya və yaxud da qonaqlarımız olur bizdə. Vüsal həqiqətən heç vaxt gətirməyib kitablarım. Bu günlərim belə deyir, mən bir zorla bunu istəyirəm. Qoydurmuşam ki, yəni Vüsal... Yəni məndən inciməz yəqin ki, Vüsal sözlərmə. Bax, mən belə bir söz demək istəyirəm, bax, belə bir nüans qeyd eləmək istəyirəm. Baxın, bax, bu ifalar səslən, düzdür. Bu ifanı haradan götürə bilərlər? YouTube portalından götürə bilərlər. Təbii ki, Vüsal Həbibli də bunu YouTube-a qoyanda, bu mahnını YouTube-a qoyanda ora yazır ki, Vüsal Həbibli. Yəqin ki, yazır, düzdür, ifaçısı. Ən azından onlar orada görür ki, bu ifaçı kimdir? Və mütləqdir ki, onun ya icazəsi alınmalıdır və yaxud da ki, ən azından Azəri şarkısı, Azərbaycan musiqisi Vüsal Həbiblinin ifaçısı filan da, yəni müəllif hüququ deyilməlidir. Mənə elə gəlir ki, bax, YouTube portalında Vüsal Həbiblinin adı da var, soyadı da var və nə vaxt yüklənib, o da var, hər bir şey var. Və onu bizim bu ifaç edən xarici ölkənin, qardaş ölkənin vətəndaşları da görməlidir, ifaçları da görməlidir. Belə bir etap da ola bilər ki, ola bilər ki, o YouTube vasitəsilə görməyim, sadəcə olaraq telefon varsa bilirsiniz, başqa ölkələrdə bizim, məsəl üçün mən Rusiyada şok olmuşdum ki, yəni Rusiyada yaşayan Azərbaycanlılar, Röyə xan, mənim son yazdığım, xaricdə, Almanyada möcüzə qadın yazdığım anını şey kimi, yəni MP3 kimi yayılmışdı ora, məsəl üçün sənin telefonunda var. Ona görə yaxşı, mən sevinirəm bir tərəfdən ki, misal bunları eləməyib, Röyə xan da bunun izinə düşüb və mən istərdim ki, buradan səslə Mən Röyə xanım, sizdən rica edirəm. Mən inanıram ki, bu veriliş, bu çəkiliş olandan sonra həmin onun, belə deyək də, sılqasın, elə o insanların, onların Instagramları da var, onların səhifəsində atandan sonra mən sizi inandırıram və mən arzuluyuram və mən içdən istəyirəm ki, Vüsal da o ölkədə, o müğənnilərlə eyni səhnədə olsun. Əgər onlar ona etiraz etsələr, o zaman Vüsal mən, öz köməkliyimi göstərə bilərəm, yəni müəllif adətliyindən bunları keçirdəndən sonra siz inanırsınız ki, onların sənət YouTube-a göndərilsə, onların ifa etdikləri konsertləri də, klipləri də hər bir o kanaldan yığışıla bilər və yaxud da blog qoyula bilər. Yəni, bu şeylər Azərbaycanda var, sadəcə olaraq ünvanların ola bilər. Təbii ki, bax, bugünkü gündə Vüsal Həbiblinin evində, Ulduz evində proqramında biz əsasən nə məqsədlə yığışmışıq bura? Təbii ki, məqsədimiz oldu ki, biz hər kəsə deyək ki, bu ifanın müəllifi Vüsal Həbiblidir. Onda bir dənə Vüsal desin də tutəlim nədə, birdən Və istərdim ki, Vüsal Həbiblinin evində təbii ki, bu ifanı biz istədiyik tamaşaçılarımıza və bizi izləyəcəklər. Həmin qardaş ölkənin sənətçiləri də izləyəcək və biz bildirmək istəyirik ki, yəni sizlərə də irad tutmuruq, sadəcə bildirmək istəyirik ki, bu mahnının ifaçısı bizim Azərbaycanımızın gözəl sənətçisi Vüsal Həbiblidir, eyni zamanda Xəbər Ekspres.az saytının aparıcı müğənnisidir.
Və digər bir ifada, bir sənətçi də var, o da oxuyub. İstərdim ki, birlikdə həmin ifanı da izləyək. Şah gəldi, Mamiyevin ifasında tut əlimdən izləyirik. Şah gəldi Mamiyevin ifasında izlədik və istərdim ki, Şah gəldi Mamiyevin ifasında necə alınıb uşaqlar, bax dostlar, dəyərli qonaqlarım, istərdim biraz da bu barədə danışaq, sonra yenə söhbətimiz davam edirək. Gəl belə deyək, mənə elə gəlir ki, Vüsal oxuduğuna heç bir mahnı çata bilmək. Bəli, Vüsal Həbibli, təbii ki, bir əsərin yaradıcısı, müəllifi kim olursa, təbii ki, əsəri yaradan onu özü kimi yəni, ifa edəndə olmur. Biz gözümüzü öyrəşib ki, yəni, Vüsal tutarından deyəndə biz Vüsal fikirləşirik. Təbii ki, onların da ifasında biraz ləhcədə şirinliyi var, ya bizə elə gəlir. O sevib niyə oxuyub, ha? Bu Vüsalın xoşbəxtliyidir. Onlar əgər, baxın, yüzlərlə tanınmış bəstəkar da var, başqa ölkədə olan çox gözəl istedadlı bəstəkarlar da var onların. O böyük bir xoşbəxtlikdir və o Vüsalın, Allahın Vüsala öz istedadının, sən istedadlısan deməsi üçün bu, bu şeylər baş verir. Mən həm son günlərdə özümdə də gördüm. O sevildiyi üçündür. Ona görə də mən Vüsala təşəkkür edirəm. Amma kəş ki, Vüsal da onların Vüsalın yaradıcını sevdiyi kimi, Vüsal da öz yaradıcını sevdiyi. Sevsin, sənətini sevsin. Bəli, təbii ki, Şah gəldi Mamiyev 30 aprel 2019-cu ildə ifa edi bəzi tamaşaçılarımız. Və Azərbaycanda da ifa edənlər var, Vüsaldan başqa və istərdim ki, Vüsal da biraz informasiya versin, doğrudan mı icazəsi alınıb, alınmayıb, təbii ki, ən azından, belə deyim də, bir telefon zəngi var ki, icazəsi alınması üçün. Səbuhi Əliyevi tanıyırıq, gözəl müğənnimiz. Səbuhi Əliyev. Bir neçə dəstəm oxuyur. Bəli. Və Səbuhi Əliyev də tut əlimləni oxuyub və bu barədə Vüsal Həbibli nələr söyləyəcəksiniz? Səbuhi Əliyevlə biz çox tədbirlərdə olmuşuq. Hər o mahnı oxunanda reaksiyasından bilmişəm ki, mahnıdan xoşu gəlir. Amma oxunandan xəbərim olmayıb. Aha, yəni, bax, mən bir söz deyə bilərəm. Amma mən eşitmişəm açıq deyil mənə, çünki elə Səbuhi özü mənə eşitdirib, mən bunu qeyd eləmək istəyirəm. Dedi ki, çox bir yeni mahnımdır. Çünki mən də tutarımla yazmışdım. Onu Dəniz xanımdan duyub oxuyublar. Səbuhi öz bəstəsidir. Mən elə bildim, mənim bəstəmdir. Tamam başqa bir ritmdə mən eşitdim. Aranjirovka olunmuş ritmik, yəni ki, bu müasir ritmdir. Yəni mən ama eşitmişəm ki, çünki söz, mən bunu Vüsalda eşitirdim. Mənim şey Vüsalın bir gülüm görüm sən, belə bir mahnı. Onu, mən daha çox onunla Vüsal yanımda
başlamışdım. Mən bilirdim ki, bu mahnıda bayaq qeyd elədiyi kimi qızla duet oxumuşlar. Sadəcə olaraq ritmini və janrını dəyişib. Bəli. İndi bilmirəm, Müsahın özü ilə alırsın. Amma mənə şəxsə Səbuhi eşitdim. Təbii ki, mənə gəlir ki, gənə Səbuhi icazə almalı idarə mənə qədəsə. Təbii ki, Səbuhi Əliyev də bu mahnını ifa edib, amma Vüsal Həbibin söyləyir ki, yəni icazəsi alınmayıb belə bir formada, təbii ki, söylədi. Mən amma bir söz deyim, bax, biz başqa bir yerləri, başqa hər yeri deyirik, bizdə Səbuhi Əliyevdə gözəl ifaları olan bir sənətçimizdir, gözəl müğənnimizdir, dostumuz, canımız, diyarımızdır. Amma Səbuhi Əliyevdə mən heç yəni, onu inanıram ki, o hardasa gecikməsi var və yaxud da ki, o tam arxaindir ki, Vüsal Həbibli o özü sevə-sevə verəcək o mahnını ki, ifası olsun Səbuhi Əliyev. Mənə gəlir ki, bəli. Və təbii ki, biz inşallah gələn proqramlarımızda mütləq Səbuhi Əliyevlə bəli. Dindirəcəyi həm Türkmənistanın sənətçiləri ilə əlaqə saxlayacaq, həm özümüzün yerli müğənnilərimizlə Səbuhi Əliyevlə də əlaqə saxlayacaq, onların da fikirlərini öyrənəcəyik. Təbii ki, istərdim ki, elə Səbuhi Əliyevin də ifasında Tut Əlimdən mahnısını birlikdə izləyəcəyik tamaşaçılarımız, sonra yenidən müzakirəmizə, söhbətimizə qaldığımız yerdən davam edəcəyik. Məni qurtar bu zülümdən, Tut Əlimdən, Tut Əlimdən. Korkuram sensiz ölümden, tut elimden, tut elimden. Beni kurtar bu zulümden, tut elimden, tut elimden. Korkuram sensiz ölümden, tut elimden, tut elimden. Beni ayrılık korkudur, bu ne istek ne duygudur. Proqramımızın sonlarına yaxınlaşırıq. Əslində Ulduz evində Vüsal Həbiblinin evində oldu. Xəbərexpress.az saytının ilk deyərdim ki, proqramıdır, ilk verilişidir. Elə Xəbərexpress.az saytının baş redaktoru Ruhiyyə Eldar qızına istərdim ki, söz verilsin, təəssüratlarını bölüşsün. Təbii ki, Rəşad, çox sağ olun, var olun. Hər kəsə təşəkkürümü bildirirəm ki, bu barədə mənlə müzakirədə Ulduz. Çox gözəl bir veriliş keçdi. Buradan Vüsal Həbiblinin valideynlərinə təşəkkürümü bildirirəm. Çox sağ olsunlar ki, bizə qucaq açdılar, qapı açdılar, bu müzakirəni biz yönəldə bildik. Nə deyə bilərəm, hələ ki gözləyək, tərəf müqayiblərində işləyəcəyik, öz sözümüzü deyəcəyik. Amma mən yenə də deyirəm ki, Tut Əlimdən mahnısı sırf Vüsal Həbibliyə aiddir, yazıcı da həmin insandır. Çox istərdim ki, bəstəsi, çox istərdim. İnsanlar bunu oxuyanda hər yerdə vurğulasınlar ki, müəllifi kimdir? Müəllifi Vüsal Həbiblidir. Mənim tək istəyim budur. Çox sağ olun, təşəkkür edirəm Ruhiyyə xanım və istərdim ki, dəyərli qonaqlarımızın da təəssüratlarını öyrənək. Əhməd, buyurun, siz də sonda təəssüratlarınızı bölüşün. Mən təşəkkürümü bildirirəm. Birinci növcə Ruhiyyə xanım ki, bu işin üzərindən düşdü, həmçə gənclərimizə dəstək olub. Və onu demək istəyirəm ki, mən hər üç müğənninin ifasına qulaq asdım, heç birinin ifası mənə çatmadı. Çünki mən onun Vüsalın ifasını sevmişəm, yəni möhürünü vurub. Ona görə də bunu da vurğulayım ki, mahnı yəni götürüb oxuyanda müəllifə demək lazımdır, halını almaq lazımdır, sonra da oxumaq lazımdır. Yenə də təşəkkürümü bildirirəm hər bir şey. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, mən çox zövq aldım bugünlərim. Təşəkkür edirəm dönə-dönə Xəbər Ekspres Azaki. Yəni, bir siz hər cür vermişlər olmaq olar, hər cür vermişlər qonaq getmək olar. Amma məhz belə bir istək, Ruhiyyə xanım bizim elə bir içimizdə özümüzün gizlətdiyimizi, bizim arzumuzu gerçəkləşdirdiyi üçün mən inanıram ki, bütün dinlədiyimiz bu ifaçılar, təbii ki, biləndən sonra, sizin araşdırmanızı biləndən sonra onlar Vüsalla yan-yana durub, ona öz təşəkkürlərini sevərək, bu təbii ki, böyük bir onların borcudur, yəni bildirəcəklər, mən buna inanıram. Çünki bu biraz, yəni olmasa, bu Vüsalın qəlbinə yəni, dəymiş kimi ola bilər, ona görə də hər kəsin bir haqqı var da, onu yəni mütləq qeyd etmək lazımdır. Hər şeyin gözəli mən arzulayıram sizin olsun, Ruhiyyə xanım. Çox sağ olun, var olun. Və sonda istərdim ki, Vüsal Həbibli həm təəssüratlarını bölüşsün və təbii ki, Vüsal Həbiblinin Ürək Nə Eləsin adlı
gözəl bir kitabı var və bu kitabdan çox demirəm, iki bənd şiirlə sağ olasın. Sizə gəldiyiniz üçün təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm, başda Ruhiyyə xanım olmaqla. Çünki Ruhiyyə xanım biraz tərbətdi məni, çünki bu mahnılardır, hamısıdır. Yəni, mən kimlər də oxusa da belə, hətta mənim adımı deməsələr də belə, mən onun üstünə düşəsi deyildim. Yəni, Ruhiyyə xanım sağ olsun, insanı biraz ayırtmaq kimi də, yəni, ayırtmaq ki, həqiqətən də bunun arxasında dayanmaq lazımdır. Bu mahnı haradasa oxunursa, kimlər tərəfindənsə oxunursa, onlar əgər sənin adını çəkmirlərsə, müəllif qeyd olunmursa, bunu tələb eləmək lazımdır. İstər mənim mahnım, istər Arif müəllimin mahnısı, bu Arif müəllimin də başına gəlib ki, bəstələdiyi mahnılar oxunub, Arif müəllim də bugünkü gün bilirsiniz ki, tanınmış insandır. Bəstələri oxunub hər yerdə, amma adı çəkilmir. Adam bilsin ki, hər hansı bir məkanda oxunanda onun adı çəkilir, çəkilmir. Onun zəhməti böyükdür. Bir mahnı yazılırsa, hər kəsə deyir, mahnıda da nə var, oturdu yazılır. Amma elə deyil, o mahnının zəhməti, o mahnının əziyyəti böyükdür. Yəni, o əziyyətə, o mahnıya hörmət eləməyən bir insana keçmək olmur. Ən azından bir ad demək o qədər çətin bir şey deyil. Bəli, əlbəttə. Qaldı ki, şeylə. Şeirdən istərdim ki, nə şeiri söyləyəcəksiniz? Elə kitabın üstündə bir iki bənd var. İstəyirəm elə onu deyim, elə kitabın adı da eləsindir. Bunu mən 2016-da dərc eləmişəm, o vaxt yazılama, o vaxtıma bu şeir kitabı dərc olunub çıxıb. Elə ürək neyləsin deyim ki, zəbəndim. Bir kiçik qəfəsə sığışa bilmir, küsüb taleyimlə barışa bilmir. Danışmaq istəyir, danışa bilmir, bu dilsiz ağızsız ürək neyləsin. Bəxtim qaradırsa fələk neyləsin. Çox dedim dərdimi əriyən şama, çox dedim dərdimi əriyən şama, o qədər arzular eylədim ama. Mən müsal yetmədim müsalə kama, buna istək arzu dilək neyləsin. Bəxtim qaradırsa fələk neyləsin. Bu 2016-da yazmışam, mən 2019-da yazsaydım, yazardım ki, mən xoşbəxtəm, ürəyim gözəldir, hər şeydir. Bəli, təşəkkür edirəm, çox sağ olun, var olun, sağ olun. Sənə dərin təşəkkürümü bildirirəm. Bəli, bugün masa arxasında, Ulduz evində, Vüsal Həbibliyinin evində olduq. Bir daha təşəkkürümü bildirirəm. Ruhiyyə xanım, sizə təşəkkürümü bildirirəm. Əhməd bəy, sizə, Arif müəllim, sizə təşəkkürümü bildirirəm. Və ən böyük bir təşəkkürlərimdə çatır təbii ki, xəbərekspres.az saytının daimi tamaşaçılarına, izləyicilərinə. Ulduz evində olduq, Vüsal Həbibliyinin evində. Növbəti ikinci buraxılışda isə təbii ki, bizim dəyərli bəstəkar müğənni Arif Səlimovun evində olacağıq. Biz gedirik ki, yenidən Ulduz evində görüşək. Sağ olun, sağlıqla qalın. Məni qorutar bu zülümdən, tut əlimdən, tut əlimdən. Qorxuram sənsiz ölümdən, tut əlimdən, tut əlimdən. Tutar bu zulümler, tut elimden, tut elimden. Korkuram sensiz ölümler, tut elimden, tut elimden. Beni ayrılık korkudur, bu ne isteği ne duygudur. Hem büyük isteğim budur, tut elimden, tut elimden. Seni görmeyi hevesimdi, ölürüm son nefesimdi. Tutsan ellerimi besimdi, tut elimden, tut elimden. Tutsan ellerimi besimdi, tut elimden, tut elimden. Məni qorutar bu zülümdən, tut əlimdən, tut əlimdən. Qorxuram sənsiz ölümdən, tut əlimdən, tut əlimdən. Məni qorutar bu zülümdən, tut əlimdən, tut əlimdən. Qorxuram sənsiz ölümdən.